Tədbir giriş sözü ilə Lerik rayon icra hakimiyyətinin başçısı Rövşən Bağırov açaraq Qurtuluş gününün tarixindən danışdı. Bildirdi ki, hər il təntənə ilə qeyd etdiyimiz 1993-cü ilin 15 iyunu xalqımızın tarixinə qızıl hərflərlə yazılıb. İndi bizi həmin tarixdən 23 illik zaman məsafəsi ayırır. Ötən illər ərzində Azərbaycan dünya miqyasında öz layiqli yerini tutmuş, böyük iqtisadi potensiala malik bir ölkəyə çevrilib. Hazırda Azərbaycan ulu öndərimiz Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı olan Prezident İlham Əliyevin rəhbərliyi ilə yeni-yeni uğurlara imza atır. Dövlət başçısının gərgin səyi ilə Azərbaycan dövlətçiliyinin daha da möhkəmləndirilməsinə, xalqın həyat səviyyəsinin yüksəlməsinə xidmət edən çoxsaylı dövlət proqramları uğurla həyata keçirilir, ölkədə tam ictimai siyasi sabitlik hökm sürür, yeni iş yerləri yaradılır, əhalinin rifah halı günü-gündən yaxşılaşır. Bugün Azərbaycan dünyanın ən dinamik inkişaf edən dövlətlərindən biridir. Bunu regionların timsalında daha aydın görmək olur. Tədbir rayonun incəsənət ustalarının, musiqi kollektivlərinin ifasında vətənpərvərlik nəğmələri və rəqslərlə davam etdirildi. Eyüb Məmmədov, Elviz Nəsirli, Lerik.